Bir neçə gündür yağan güclü yağışlar səbəbindən Pekində ən azı 2 nəfər ölüb, onlarla insan itkin düşüb. Təxliyə edilənlərin sayı 52 min nəfəri keçib. 4069 tikinti sahəsində işlərin dayandırıldığı, 107 dağ yolunun və şəhərin görməli yerlərinin bağlandığı bildirilir. Məlumata görə son 24 saat ərzində paytaxta 500 millimetrdən çox yağıntı düşüb. İranın cənub-şərqindəki Sistan və Belucistan əyalətində isə daşqınlar nəticəsində azı 400 nəfər zərər çəkib. 300-dən çox insan Qızıl Aypara cəmiyyətinin çadırlarına yerləşdirilib. Zərər çəkənlərə lazımi yardım göstərilib. Onlara ərzaq bağlamaları, isti paltarlar və ilkin tələbat malları verilib. Leysan yağışları nəticəsində bir çox infrastruktur obyektləri zədələnib. O cümlədən kənd təsərrüfatına ciddi ziyan dəyib.